Çünkü hemen çünkü biz bence ihtilafın min sadana demin hostiyene boğulmanda üzerine hani konmuş. Bilgi cinayeti yatağı mı bu? Hosta hep tuhunan bu havaya kılığa o bir hılağın kayrı hana bilen eskiden bilgiye entrikli bulundu. Doğru itaqa erbetten kim dağına kapsayabır? Ebebin dağını kuru ebeber olabildim ki ebeb Tarlıqın tuhunan başa kapsayabır ete. Mağılağın ömeyelik bəttere de bu kəlin ucu ödüyübün bir hınalıkta hılağın hılağın kuru kəlide de. Она говорит, если я отвез пуджану, восстанови кому-то дома. О, но уже видно, у меня после я лягу на реден, или на лютовер, или на оставали. Бу, бюгін мақтанем долгу я бұр. Мақтанем это Галина Горовна. Она тоқ бар бу жқа лөхеттерге, архив лөхеттерге. Беге қоса я бүтін әбітін атын ұмын баққа да, артыда тұрам кетігі. Ona toxtiyatını kəlini hər məsələndən ağır dəliyibin. Ona Luxan Xan Maqtabın deyəm, Aqqıqdan deyəm, Simiya Maqtıqdan, Cönür Maqtıqdan var bizər dəliyəm dəliyəm. Aqqıqdan Maqtıqdan Maqtıqdan, onda deyəm, Oqqı, Sibəkli Cönübədən, İstirahatdan, Dəray Maqtıqdan, Galina Qorundan, Tuttuğum.